Salam, hər vaxtınız xeyir, hörmətli səhif üzvlərim. Bu günlərdə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimova belə bir sual ünvanlanmışdı. Pensiya yaşının artırılması müəyyən narazılıqlar yaradan məsələdir. Azərbaycanda yaş həddinin artırılmasına yenidən baxıla bilərmi? Ümumiyyətlə, yaş həddinin artırılması hansı meyarlarla qəbul olunur? Anar müəllim bu suala aşağıdakı formada cavab verib. Pensiya yaşının tənzimlənməsinə, azaldılmasına və ya artırılmasına, pensiya sisteminin dayanıqlığını təmin edilməsi və gücləndirilməsi məqsədi ilə qabaqcıl beynəlxalq təcrübədə rast gəlinir. Pensiya islahatları çərçivəsində bəzi peşə sahələrində çalışan əhali təbəqələri üçün fərqli şərtlər daxilində daha erkən yaşda pensiyaya çıxma imkanları nəzərdən keçirilə bilirlər. Yəni, pensiya yaşının azaldılıb və ya artırılması Anar müəllimin qeyd etdiyi fikrə diqqət etsək, beynəlxalq təcrübə ilə əlaqədardır və bu baxımdan da həmin təcrübəyə əsasən fərqli şərtlərlə daha erkən yaşda pensiyaya çıxma imkanı nəzərdən keçirilə bilər. Bu cavabdan belə aydın olur ki, pensiyanın yaş həddi həm artırıla da bilər, həm azaldıla da bilər. Amma bundan qabaq Anar Kərimovun açıqlamasında qeyd olunurdu ki, Azərbaycanda pensiya yaşının 65 yaş olması elə də çox yaş həddi deyil və elə ölkələr var ki, orada pensiya yaşı 75 yaş çərçivəsindədir. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, sağlığına qalın.